Saatlı'da. Kartof rayonun orta Muğan kəndində yetişdirilir. Bu kənddə demək olar ki, hər kəs kartof əkini ilə məşğul olur. Yəni, kiçik həyat yanı sahədə belə kartof becərənlər var. Burada tam yerli məhsul istehsal olunur. Telman şortu, gələnçi. Gedəbəydən gətirir, noyabrın, oktyabrda toxumu gətirir, noyabrın 10-dan sonra atırıq yerə, belə deyə, əkilir. Gözləyirik onu yanvarın 20-sinə kimi. Yanvarın 20-sində üstün klönkə ilə örtürük. Aprelin 20-sindən sonra başlayırıq çıxarmağa. 1 hektar əraziyə 2 ton toxum əkilir. Məhsuldarlıq yaxşı olanda 8 sentinerə yaxın məhsul tədarük olunur. Gündəlik 30 meşə, 40 meşə kartof çıxarır. Kartof meşəvən birindən 35 kilo belə kartof çıxır. Mayın 15-20-sinə kimi devam edilir. Keçən illər baxanda bu illər daha yaxşı oldu. Keçən illərin məhsul biraz zəifçilə gedirik, bu illərin yaxşı olmasınlar. Gədəbəydə dəmiyə üsulu ilə yetişdirilən telman sortu Aran bölgəsinin suvarılan torpaqlarında effekti yaxşı olur. Tədarükçü Məhəmməd Dadaşov deyir ki, bu cür keyfiyyətli toxumlara ehtiyac var. Toxum seçimi imkanları olsa, daha çox məhsul yetişdirə bilərlər. Amma əsas çətinliklərdən biri odur ki, kartofun maya dəyəri təsərrüfatçılara baha başa gəlir. Toxum köhnəlir, ona görə sentinel asılır. Əvvəllər verirdi 10-12 sentinel, indi azdır. Bu dəyə gəlir. Alıcı qüvvəsi bu sortu sevir. Alıcılar bu sortu sevir. Alverçilər gəlir, bu sortu alır. Var sortlar çoxdur. Arizona var, nə var? Azərbaycan bizim kənddə bir dənə bu var. Bu toxum var. Orta Muğan kəndində istehsal olunan kartof əldə qalmır. Bu il olduqca böyük tələbat var. Xüsusən xarici ölkələrdə. Ona görə də bu kənddən xarici bazarlara gündəlik kartof ixrac edilir. Balın keyfiyyəti yüksək dərəcədədir. Ukraynacadan məsələn, Ukraynacadan mallarımız 6 dənə ölkə, 6 ölkədən keçir. Hər bir ölkədə gömrük postunda yoxdur. Maşın gedir ora, satılmağı çift üçün çəkir. İndi burada 10 gün, 15 gün burada sezonumuz var. Buradan sonra keçirik Cəlilabada, 20 gün, 25 gün Cəlilabaddan göndəririk. Və sonra artıq yerli mal çıxır. Ukrayna, Rusiyanın özünün yerli malları çıxır. Bu il Orta Muğan kəndində 60 hektar sahədə kartof yetişdirilib. Bu il 500 tona yaxın məhsulun istehsal olunacağı gözlənilir. Mirəl Əkbər Hüseynov, Nərmin İbrahimova, Saatlı.